hər vaxtınız xeyir əziz dostlar. Bu videoda mən 1-ci hissə Güvən Test Bankından çeviri üzrə bərabər sürətli hərəkət bölməsinin period, tezlik və bucaq sürəti mövzusunun A variantının testlərinin izahını verəcəm. Videonu izlədikdən sonra bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Birinci testdə deyilir. Çeviri üzrə bərabər sürətli hərəkətdə hansı fiziki cəmiyyət vahid zamandaş dövrlərin sayına bərabərdir? Vahid zamandaş dövrlərin sayına bərabər olan fiziki cəmiyyətə biz bilirik ki, dövrətmə tezliyi deyilir. Doğru cavab B variantı olacaq. Radiusun dönmə bucağının bu dönməyə sərf olunan zaman fasiləsinə nisbətinə bərabər olan fiziki cəmiyyət necə adlanır? Bilirik ki, dönmə bucağının bu dönməyə sərf olunan zamana nisbətinə bərabər olan fiziki cəmiyyətə bucaq sürəti deyilir. Bucaq sürətdə A variantı olacaq. Üçüncü testdə deyilir ki, hansı ifadələr doğrudur? Vahid zamanda gedilən yol dövrətmə periyod tezliyi adlanır. Xeyr, vahid zamanda gedilən yol bizə xətti sürət verəcək. Vahid zamandaş dövrlərin sayı periyod adlanır. Xeyr, vahid zamandaş dövrlərin sayı tezlik adlanır. Vahid zamandaş dövrlərin sayı tezlik adlanır. Bəli, doğru cavab hansı variantı oldu? C variantı. Dördüncü testdə deyilir ki, radian hansı fiziki cəmiyyətin vahididir? Bilirik ki, radian dönmə bucağının vahididir. E variantı. Dövrətmə tezliyinin vahidi hansıdır? Bilirik ki, dövrətmə tezliyinin düsturu 1 bölünsün böyük T'dir. Burada 1 bölünsün saniyə olacaq. Doğru cavab D variantı olur. 6-cı testdə deyilir. Bucaq sürətinin vahidi hansıdır? Bucaq sürətinin vahidi, əvvəl düsturunu yazaq. Fi bölünsün T'dir. Burada vahid çıxarmaq istəsək, fi'nin vahidi bilirik ki, radiandır. Zaman vahidi saniyədir. Onda bucaq sürətin vahidi 1 radian bölünsün saniyə. O da əlbəttə hansı variantdadır? D variantında. 7-ci testdə deyilir ki, aşağıdakılardan hansı dövrətmə periyodunun vahidinə aid deyil? Dövrətmə periyodu bir zamandır. Zamanı vahidinə aid olmayanlar çıxmalıyıq. Saniyə zamandır, dəqiqə zamandır, sutka zamandır, saat zamandır. Bir dənə aid olmayan C variantı, yəni kilometr olacaq. 8-ci testdə deyilir, saniyə ölçən vasitəsilə hansı fiziki cəmiyyəti ölçmək olar? Bilirik ki, saniyə ölçən vasitəsilə ancaq və ancaq zaman anlaşımlı fiziki cəmiyyəti ölçmək olar. Uzunluq mütləq uzanmanın metrdir vahidi. Ölçü lenti ilə ölçə bilərik. Mayenin həcmidir. Bu da həcmdə eyni qaydada ölçü lenti və yaxud da menzurka ilə ölçə bilərik. Qüvvəni hansı cihazdan ölçə bilər? Dinamometrlə. Uzunluğu da yenə eyni qayda ölçü lenti ilə. Bir dənə doğru cavab hansı variant oldu? Dövrətmə periyodu. Bu isə saniyə ölçən adlanan cihazla ölçülür. Çeviri üzrə bərabər sürətli hərəkətdə T zaman müddətində N dövr edən maddi nöqtənin dövrətmə tezliyi hansı fiziki cəmiyyətlə ölçülür? Dövrətmə tezliyinin düsturunu bilirik. Balaca n bərabər böyük n bölünsün T'dir. Əlbəttə o da hansı variantı olacaq? B variantı. 10-cu testdə deyilir. Çeviri üzrə bərabər sürətli hərəkətdə bucaq sürəti hansı ifadə ilə təyin olunur? Çeviri üzrə bərabər sürətli hərəkətdə bucaq sürətinin düsturları fi bölünsün T, 2 pi bölünsün T, 2 pi n və yaxud da 2 pi böyük n bölünsün nədir? T'dir. İndi diqqətlə baxaq. Doğru cavab hansı variantı olacaq? B variantı. Çeviri üzrə bərabər sürətlə hərəkət edən cismin getdiyi yolun uzunluğunun çevrənin radiusuna bərabər olması üçün o neçə radian dönməlidir? Dönmə bucağının düsturunu bilirik. Fi bərabərdir, L bölünsün R-dir. Yəni, L-in L bərabərdir R olması üçün gərək bu fi'nin neçəsə radian olmalıdır. Əlbəttə, fi'nin yerinə 1 qoysaq, yəni 1 radian qoysaq, L nəyə bərabər olacaq? R-ə bərabər olacaq. Deməli, dönmə bucağı nəyə bərabər olmalıdır? Elə 1-ə bərabər, yəni 1 radiana bərabər olmalıdır. 12-ci testdə deyilir, saatın dəqiqə əqrəbinin dövrətmə periyodu nə qədərdir? Saatın dəqiqə əqrəbinin dövrətmə periyodu əlbəttə 1 saatdır. Doğru cavab C variantı. 13-də deyilir ki, saatın saat əqrəbinin dövrətmə periyodu nə qədərdir? Saatın saat əqrəbinin dövrətmə periyodu əlbəttə 12 saat. Doğru cavab B variantı olacaq. 14. Saatın saniyə əqrəbinin hansı müddətə 30 dövr edə, 300 dövr edə? Baxın, saatın saniyə əqrəbi 300 dövr etməsi üçün bilirik ki, saatın saniyə əqrəbinin dövrətmə periyodu T saniyə bərabərdir 1 dəqiqədir. Dövrlərin sayı nə qədərdir? 300'dür.
300 dövr edib. Bizim də periodun düsturundan bilirik ki, balaca t bölünsün nə? Böyük n. Buradan balaca t-ni tapsaq, balaca t, yəni kiçik t bərabərdir. Böyük t vurulsun n olacaq. Yəni 300 vurulsun 1, o da bərabərdir 300 dəqiqə. Bəs 300 dəqiqə bizə cavabı saatlarla istəyir. Neçə saat olacaq? Əlbəttə 5 saat olacaq. Doğru cavab E variantı. Saatın dəqiqə əqrəbinin dövrətmə periodunun saniyə əqrəbinin dövrətmə perioduna olan nisbətini tapın. Əziz dostlar, dəqiqə əqrəbinin dövrətmə periodunu biz bilirik. Neçə dəqiqədir? Yəni 1 saat, o da bizə 60 dəqiqə verir. Saniyə əqrəbinin dövrətmə periodu isə bizə verəcək 1 dəqiqə verəcək. Əlbəttə, bunların nisbətini soruşur. T dəqiqənin T saniyə olan nisbətini soruşur. T dəqiqə 60 dəqiqə, saniyə isə 1 dəqiqədir. Nisbət neçə verəcək? Əlbəttə 60. Doğru cavab hansı variant oldu? A variantı. Saatın saat əqrəbi 2 sutka ərzində neçə dövr edər? Saatın saat əqrəbinin 2 sutka ərzində neçə dövr etdiyini tapmaq üçün əvvəlcə zamanı yazırıq. Hər sutka 24 saatdırsa, onda bizim 2 sutkamız 48 saat olacaq. Bəs saatın saat əqrəbinin dövrətmə periodu nə qədərdir? 12 saatdır. Bunda dövlən periodun düsturunu mən yazıram. Balaca t bölünsün böyük n. Buradan da n-i, yəni dövlən sayını tapsaq, balaca t bölünsün böyük t. Yerinə qoysaq, balaca t-miz nə qədərdir? 48. Bəs böyük t-miz neçədir? 12-dir. 48-i 12-yə bölsəm, mənə 4 dövr eləyəcək. Əlbəttə, doğru cavab hansı variantı oldu? Y variantı. Saatın dəqiqə əqrəbi 24 saat ərzində neçə dövr edir? Zamanı biz bilirik 24 saatdır. Saatın dəqiqə əqrəbinin dövrətmə periodunu bilirik. Neçədir? 1 saatdır. N'in də düsturunu indicə yazdıq. Düsturumuz balaca t bölünsün böyük t'dir. Yəni balaca t bizə 24, o da 1-ə böldüm. 24 dövr eləyəcək. Doğru cavab D variantı. Növbəti testimiz 18-ci testdir. Çevre üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtənin 6 saniyə ərzində 24 dövr etmişdir. Onun dövrətmə tezliyini tapın. Dövrətmə tezliyinin düsturunu bilirik. Balaca n, yəni kiçik n bərabərdir. Böyük n bölünsün t'dir. Aha, böyük n-imiz 24. Kiçik t-miz isə neçədir? 6-dır. 24-ü 6-ya bölsəm 4 saniyə üstü -1 olacaq. O da doğru cavab C variantı olur. Çevre üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtənin 6 saniyə ərzində 12 dövr etmişdir. Onun dövrətmə periodunu tapın. Dövrətmə periodunun düsturu bilirik ki, balaca t bölünsün n-dir. Balaca t neçədir? 6-dır. Dövlən sayı isə 12-dir. 6-nı 12-yə bölsəm 0,5 saniyə. Doğru cavab hansı variant? C variantı olacaq. 20-ci testdə deyilir ki, çevre üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtənin dövrətmə periodu 2 saniyədir. Maddi nöqtə 10 saniyə ərzində neçə dövr edir? Baxaq, bizim zamanımız 10 saniyə verilib. Sonra periodu neçə saniyədir? 2 saniyədir. Dövlən sayının düsturunu bilirik. Balaca t bölünsün böyük t'dir. Yaxşı, yerinə qoysaq 10 bölünsün 2, o da bizə verəcək 5 dövr. Deməli, neçə dövr eləyir? 5 dövr eləyəcək. O da hansı variantdır? Əlbəttə, doğru cavab olacaq B variantı. Çevre üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtə 3 dəqiqə ərzində 360 dövr etmişdir. Onun dövrətmə tezliyini tapın. Zaman 3 dəqiqə. 3 dəqiqə neçə verir? 60-a vursam 180 saniyə olacaq. Bizə dövlən sayı isə 360-dır. Bizdən də dövrətmə tezliyinin düsturunu bilirik. Necə idi? Böyük n bölünsün balaca t'dir. Yerinə qoysaq, yəni 360 bölünsün 180. 360-ı 180-ə bölsəm mənə 2 qalacaq. 2 saniyə üstü -1. Doğru cavab A variantı. Çevre üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtənin dövrətmə tezliyi 5 saniyə üstü -1-dir. Bucaq sürətini hesablayın. Bucaq sürətinin tezliyi ilə olan düsturunu bilirik. 2πn-dir. Yəni 2 vurulsun pi 3-dür. N-imiz də 5 verilib. 2-ni 3-ə vursam 6, 5-ə vursam 30 eləyəcək. 30 radyan bölünsün saniyə. Doğru cavab hansı variant?
C variantı olacaq. 23-cü testdə deyilir, sabit periyodla fırlanan disk 3 saniyə ərzində pi rad dönürsə, diskin bucaq sürətini hesablayın. Baxaq, 3 saniyə ərzində nə qədər dönüb? Pi radyan dönüb. Bucaq sürətinin düsturunu bilirik. Fi bölünsün t'dir. Fi'miz, dönmə bucağımız nə qədər verilir? Baxın, fi bərabərdir. Pi qədər dönüb deyir. Bir də t neçədir? 3 saniyədir. Gətirib yerinə qoysaq, pi bölünsün 3. Yəni, pi'miz də 3 olduğunu bilirik. 3'ü 3'ə bölsəm, 1 radyan bölünsün saniyə olacaq. Bu da əlbəttə hansı variantı oldu? G variantı. 24-cü testdə deyilir ki, verilmiş radiusu çevre üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtənin bucaq sürəti 2 radyan bölünsün saniyə olarsa, bu maddi nöqtənin dövrətmə periyodunu hesablayın. Bucaq sürətinin dövrətmə periyodu ilə olan düstur 2 pi bölünsün t'dir. Buradan t'ni tapsa 2 pi bölünsün omegadır. Yerinə qoysa 2 vurulsun 3 bölünsün 2, yəni bucaq sürətimiz 2'dir. Bu 2'lər gedəcək. Bizə 3 saniyə qalacaq. Əlbəttə doğru cavab E variantı. Çevre üzrə bərabər sürətlə hərəkətdə 6 saniyə ərzində 2 dövr edən maddi nöqtənin bucaq sürətini hesablayın. Dövrlərin sayıyla olan düstur lazımdır. 2 pi n bölünsün t'dir. Yəni 2 vurulsun 3 vurulsun dövrlərin sayı neçədir? 2'dir. T'miz isə 6'dır. Bu 6 ilə bunlar getdi. İxtisar bizə 2 radyan bölünsün. Radyan bölünsün nə qalacaq? Saniyə, o da əlbəttə A variantı olur. Növbət testimiz 26-cı testdir. Saatın 20 cm uzunluqlu dəqiqə əqrəbinin uc nöqtəsinin 30 dəqiqə ərzində yer dəyişməsini tapın. Saatın 20 cm uzunluqlu dəqiqə əqrəbinin deyil. Mən yazıram R dəqiqə bərabərdir 20 cm, cavabları da santimetrlə istəyir. 30 dəqiqə ərzində yer dəyişməz. Biz bilirik ki, saatın dəqiqə əqrəbinin dövrətmə periyodu t dəqiqə bərabərdir. Neçədir? 60 dəqiqədir. Bu 30 dəqiqə ərzində hansı hissəni dönəcək? Əlbəttə 2də 1 hissəsini, yəni yarısını dönəcək. Yarısında da bizim yer dəyişməmizin modulu, yəni delta S, daha doğrusu modulda S bərabərdir 2R'ə bərabərdir. Aha, o da bərabərdir 2 vurulsun R'i bilirik 20'dir. O da neçə olacaq? 40 santimetr. Doğru cavab hansı variant oldu? A variantı. 27-ci testdə deyilir, çevre üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtənin dövrətmə tezliyi 4 dəfə azaldıqda onun periyodu necə dəyişər? Periyod tezliyi ilə əlaqə düsturu 1 bölünsün n'dir. Yəni 1 bölünsün 4, biri 4 necə olacaq? 4 dəfə azalacaq. Biri tərs asıldı. Belə deyək ki, yerinə qoymağa ehtiyac yoxdur. Bir dəqiqə. Tərs asıldır. Bu 4 dəfə azalırsa, demək periyod 4 dəfə nə edəcək? Artacaq. Baxaq görək, varmı elə variant? D variantı olur. Növbət testimiz 28-ci testdir. Diskin fırlanma periyodu 100% artdıqda biz bilirik ki, faiz artımı düsturu necədir? Deməli, 100 plus x faiz bölünsün 100'dür. Baxın, yerinə qoyuruq. 100 plus x faiz neçədir? Bu da 100'dür. Bölünsün 100. Yəni 200 bölünsün 100. Bu 100 ilə bu 200 ixtisar get bizə 2. Deməli, 2 dəfə tezliyimiz artdı. Bəs, daha doğrusu periyodumuz 2 dəfə artdı. Onda tezliyimiz tərs asılı dedik. Əksinə 2 dəfə azalacaq. 29 deyir, cismin fırlanma periyodu 50% azaldıqda bucaq sürəti necə dəyişər? Bucaq sürətinin düsturunu bilirik. 2 pi bölünsün t'dir. Görürük ki, periyodla necə asıldır? Tərs mütənsib asıldır. Biraz öncəki düsturu yenə yazaq. 100. Əvvəlcə bu azalma düsturunda isə düsturumuz belədir. 100 bölünsün 100 minus x faizdir. Diqqətlə baxaq. Yerinə qoyaq. 100 bölünsün 100'ün 100'dən neçəni çıxırıq? Çıxsaq burada 100 minus 50 deyək. O da bərabərdir. 100'dən 50 çıxsam bu 100 olacaq. 50 çıxsam mənə nə qalacaq? 50. O da bərabərdir. 150'yə bölsəm 2. 2 dəfə nə verəcək? Azalma verəcək.
2 dəfə azalma verirsə, bizim periyodumuz 2 dəfə azalırsa, əksinə bucaq sürətimiz 2 dəfə nə edəcək? Artacaq. Doğru cavab hansı variant oldu? B variantı. 30. Çevre üzrə bərabər sürətdə hərəkət edən maddi nöqtənin bucaq sürəti 5 radyan bölünsün saniyədir. Bu maddi nöqtə 6 saniyə ərzində neçə dövr edər? Bucaq sürətinin dövrlərin sayına olan düsturu 2pi böyük n bölünsün t'dir. Dövrlərin sayını tapsaq, omega t bölünsün 2pi olacaq. Omega nə qədərdir? 5'dir. T nə qədərdir? 6'dır. 2 vurulsun 3. Məxrəc bunlar gedəcək. Bizə 5 dövr eləyəcək. Doğru cavab D variantı. Bucaq sürət 2pi radyan bölünsün saniyə olarsa, disk 30 saniyə ərzində neçə dövr edər? Bucaq sürətin düsturunu yenə yazırıq. 2pi n bölünsün t'dir. Yerinə qoyaq, omegamız 2pi'dir. Bərabər 2pi n bölünsün. T'miz də 30'dur. Bu 2pi'lər ixtisar getdi. N bərabər neçə dövr edəcək? 30 dövr. O da G variantı. Saatın dəqiqə əqrəbinin bucaq sürətini hesablayın. Bucaq sürətinin düsturunu bilirik. 2pi bölünsün t'dir. Saatın dəqiqə əqrəbinin dövrətmə periyodu 60 dəqiqə, yəni 3600 saniyədir. 3600 qoyuruq bura. 2pi'dir. Bu pi ilə bu getdi. Bizə pi bölünsün 1800 radyan bölünsün saniyə olacaq. Yəni dəqiqə əqrəbinin dövrətmə bucaq sürəti 1 bölünsün pi bölünsün 1800 radyan bölünsün saniyə olacaq. O da B variantı olur. 30-cu testdə deyilir, çevre üzrə bərabər sürətdə hərəkətdə radius vektorunun dönmə bucağının zamanda hansı qrafiki verilmişdir? Bucaq sürətini tapın. Bucaq sürətinin düsturu omega bərabər fi bölünsün t'dir. Yəni fi'miz 30, t'miz 5'dir. 30 bölünsün 5 bizə 6 radyan bölünsün saniyə verəcək. O da əlbəttə hansı variantı oldu? A variantı. Növbəti testimiz neçənci testdir? 35-ci testdir. Deyəsən, yox, 34. Ən sonuncu hansı testə baxdıq? 33-ə, əlbəttə. Növbəti 34 olacaq. Deyir ki, çevre üzrə bərabər sürətdə hərəkət edən maddi nöqtənin dövrlərin sayını zamandan asılı qrafikinə əsasən tezliyini tapın. Tezliyin düsturu n bölünsün balaca t'dir. N'imiz 8, t'miz 4'dür. 8 bölünsün 4 bizə 2 saniyə üstü mənfi 1 olacaq. Doğru cavab B variantı. 35. Çevre üzrə bərabər sürətli hərəkətdə dövrlərin sayını zamandan asılı qrafikinə əsasən dövrətmə periyodunu hesablayın. Periyod balaca t bölünsün böyük n'dir. Balaca t 3 bölünsün n isə neçədir? 6'dır. Bizə 0.5 saniyə verəcək. O da D variantı. 36. Dövrətmə tezliyinin dövrətmə periyodundan asıllıq qrafiki hansıdır? N bərabər 1 bölünsün t'dir. Yəni necə asılıdır? Tərs. Doğru cavab G variantı. Dövrlərin sayının nədən asıllığı deyir, verilmiş radius çevre üzrə bərabər sürətdə hərəkətdə tezliyin sabit qiymətində dövrlərin sayının zamandan asılı qrafiki hansıdır? Tezliyin düsturu n bölünsün t'dir. Buradan nə edəcəyik? N'i tapsaq, balaca n vurulsun t olacaq. Bu sabitdir. Necə asılıdır? Əlbəttə düz asılıdır. Doğru cavab A variantı olacaq. 30 neçəyə baxırıq? 38'ə baxırıq. 38'də deyilir ki, çevre üzrə bərabər sürətli hərəkətdə dövrlər sayının zamandan asılı qrafikinə əsasən dövrətmə tezliyini saniyə üstü mənfi 1 ilə hesablayın. Dövrətmə tezliyinin düsturunu bilirik. N bölünsün t'dir. Yəni n'i 20 götürsək t'ni 4 götürməliyik. 20 bölünsün 4 bizə 5 saniyə üstü mənfi 1 qalacaq. Doğru cavab 5. 39-cu testdə deyilir. Çevre üzrə bərabər sürətdə hərəkətdə maddi nöqtənin dövrətmə periyodu 3 saniyədir. Maddi nöqtə 6 saniyə ərzində neçə dövr edər? Periyodumuzu bilirik. Dövrlərin sayının düsturunu necə idi? N bərabərdir balaca t, yəni kiçik t bölünsün böyük t olacaq. Bəs bu hardan alınır? Əlbəttə düsturu bilirik. T bərabərdir balaca t bölünsün böyük n düsturundan çıxan nəticədir. Yerinə qoysaq zamanımız 6'dır, periyodumuz 3'dür. Bölsək 2 saniyə olacaq. Daha doğrusu 2 dövr eləyəcək. O da hansı variantımız yoxdur, açıqdır. Doğru cavab 2 olacaq. Çevre üzrə bərabər sürətdə hərəkətdə 30 saniyə ərzində 6 tam dövr edən cismin dövrətmə periyodunu saniyə ilə hesablayın. Dövrətmə periyodunun düsturunu indicə yazmışdır.
balaca t bölünsün n'dir. Yəni 30 bölünsün 6 tam dövr deyirsə, 36-ya bölsəm 5 saniyə olacaq. Dörtmə periodumuz 5 saniyə. Saat əqrəbinin dörtmə periodunun saniyə əqrəbinin dörtmə perioduna olan nisbətini tapın. Saat əqrəbinin dörtmə periodunu bilirik. Yazıram. Saat əqrəbinin dörtmə periyodu neçədir? 12 saat 720 dəqiqə. Yazırıq. 720 dəqiqə. Bəs saniyə əqrəbinin dörtmə periyodu nə qədərdir? 1 dəqiqədir. Yaxşı, bəs t saat bölünsün t saniyə, yəni 720 bölünsün 1, o da bərabər 720. Yəni nisbət neçə bərabər olacaq? 720. Saatın saniyə əqrəbinin bucaq sürətinin dəqiqə əqrəbinin bucaq sürətinə olan nisbətini tapın. Bilirik ki, bucaq sürətinin düsturu 2 pi bölünsün t'dir. Bucaq sürəti periyodla təsvir tanısı onda omega saniyə bölünsün omega dəqiqə olacaq. O da bərabər t dəqiqə bölünsün t saniyə olacaq. Baxaq, t dəqiqə nə qədərdir? Saatın dəqiqə əqrəbinin dövlətmə periyodu bilirik ki, neçə dəqiqədir? 60 dəqiqə. Saniyə əqrəbinin dövlətmə periyodu isə 1 dəqiqədir. 60-ı 1-ə bölsəm 60 olacaq. Doğru cavab elə 60. 43-cü testdir. Deyir ki, dövlətmə periyodu və dövlətmə tezliyi üçün Venn diaqramında uyğun bəndləri qeyd edin. Skalyar cəmiyyətdir, əlbəttə hər ikisi. BSD vahidi saniyədir. Bu dövlətmə periyoduna gedəcək. Saniyə üstü -1-dir, 3 dövlətmə tezliyinə. Saniyə ölçəndən ölçülür hər ikisi. Vahid zamandaş dövlən sayına bərabərdir. Vahid zamandaş dövlən sayına bərabər olan fizik cəmiyyəti demişdik ki, dövlətmə tezliyi deyilir. Doğru cavab 2, 1, 4, 3, 5. Yəni oxşara 1, 4, dövlətmə periyoduna 2. Dövlətmə tezliyi isə nədir? 3, 5 olacaq. Növbəti testimiz yenə Venn diaqramıdır. Dövlətmə tezliyi və bucaq sürəti üçün Venn diaqramında uyğun bəndləri qeyd edin. BSD vahidi 1 bölünsün saniyədir. Bilirik ki, bu tezliyə gedəcək. 1 bura. BSD vahidi radyan bölünsün saniyədir. Bu bucaq sürəti. Saniyə ölçəndən ölçülür hər ikisi. Radius vektorun dönmə bucağı vahid zamandaşı dönmə bucağına bərabərdir. Bu əlbəttə ki, nəyə gedəcək? Bucaq sürətlə gedəcək. Deməli, oxşara 3, dövlətmə tezliyinə 1, bucaq sürətinə isə 2, 4 olacaq. Növbəti testimiz yenə Venn diaqramıdır. 45-ci test. Dövlətmə periyodu və dönmə bucağı üçün Euler Venn diaqramını dolduracaq. BSD vahidi saniyədir. Bu dövlətmə periyodundan gedəcək 1. BSD vahidi radyandır. Bu dönmə bucağıdır. Skalyar cəmiyyətdir, əlbəttə hər ikisi. Bir tam dövrə sərf olunan zamana bərabər bu dövlətmə periyodudur. 3 də bura. Bir dəqiqə 4 deyək bura. 4. Oxşara getdi 3. Dövlətmə periyodu 1, 4. Dönmə bucağı isə nədir? 2 olacaq. Gəldik 46-cı test. Saatın dəqiqə əqrəbinin uyğun aşağıda qeyd olunan göstəriciləri müəyyən edin. Birinci bir bölgün qiyməti dövlətmə periyodu, sonra nə verilib? Cihazın xətası. Dövlətmə periyodu bilirik ki, dəqiqə əqrəbin dediyinə görə neçə saat olacaq? Dövlətmə periyodu 1 saatdır. Və yaxud da neçə dəqiqə? 60 dəqiqədir. Sonra bir bölgünün qiymətini tapmaqdan ötürü düsturumuz B minus A bölünsün n idi. Yəni, neçə eləyəcək? 5-dən tutaq ki, 4-ü çıxıb, bölgünün sayına bölürük. Neçə bölgü var? 5-dən 4, 1, 2, 3, 4, 5 bölgü var. 5-ə böldük. 1 bölünsün 5 saat. O da bizə nə qədər verəcək? 5-də 1 saat vurulsun. 1 saat 60 dəqiqədir. 60 dəqiqəyə. Bunlar iqtisadiyyətdə bizə neçə verəcək? Əlbəttə 12 dəqiqə. Bir bölgün qiyməti 12 dəqiqə olacaq. 12 dəqiqə. Bəs xətası bir bölgün qiymətinin yarısı idi. 6 dəqiqədə xətası olacaq.
Növbəti test 47-ci testdir. Yenə eyni qaydada xəta məsələsidir. Saniyə ölçənin aşağıda qeyd olunan göstəricilərini müəyyən edin. Dövrətmə periodu, yenə saniyə ölçənin aşağıda qeyd olunan göstəricilərini qeyd edin deyir. Dövrətmə periodu, baxaq, saniyə ölçəndir. 60 saniyə olar, yəni 60 saniyə deyək. Sonra saniyə ölçənin xətası. Baxaq, xətasını tapanda necə tapırdı? Əvvəlcə bir bölgün qiymətini tapaq. 15 minus 5 bölünsün. 15 ilə 5-in, 15 ilə 10-un deyək. Arasında neçə bölgü var? 1, 2, 3, 4, 5 bölgü var. 5-ə böldük. Bizə nə qalacaq? 5 bölünsün 5 saniyə, o da nədir? 1 saniyə olacaq. Bir bölgün qiyməti 1 saniyədir. Bəs xətası bir bölgün qiymətinin yarısı olur. Onda bu da bizə nə qədər verir? 0.5 saniyə verəcək. Sonra saniyə ölçənin göstərişi. Hal-hazırda neçəni göstərir saniyə ölçən? Bizə göstərir 7 saniyəni göstərir. Yəni burada durur 5, 6, 7. Deməli bu da neçə olacaq? 7 saniyə. Növbəti varmı? Xeyr. Deməli, əziz dostlar, A variantının izahını verdik. Növbəti variant B variant olacaq. Videonu bəyəndinizsə, daha doğrusu bəyəndinizsə, sonda bəyənmə butonunu basın. Növbəti video izahda görüşmək ümidi ilə. Sağ olun, özünüzdən müğayət olun.